Günaydın dostlar, hər birinizi xoş gördük. Xətti cəbir kursumuzda bu dərsimiz bizim sadəcə ikinci dərsimizdir. İkinci dərsimiz bizdən eşalon formalar haqqında olacaq. Yəni bu deməli pilləli formalar haqqında. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və yeni gələn videoları tez əldə etmək üçün zınqır düyməsini basmağa dəvət edirəm. İlk əvvəl bunun tərifinə başlayaq. Deməli, eşalon forma ümumiyyətlə sıfır olmayan sətir var. Yəni, eşalon forma necə əmələ gəlir? Sıfır olmayan sətir və ya sütun elə bir sətir və ya sütundur ki, ən azından sıfırdan fərqli bir ədədə malik olsun. Gəlin, mən bəzi izahlar verim burada. De ki, məsələn, sıfırdan fərqli olan nədən söhbət gedir sıfırdan fərqli dedikdə? Məsələn, hər hansı bir matrisdən söhbət gedirsə, məsələn, de ki, burada 5 var, burada 0 var, de ki, burada 1 var, burada 4 var. Məsələn, birinci komponentləri, ikinci komponentləri 0, 2, 0 və 0. Bu belə bir formada 3, 2, 0, 1. Bir də 4-cü sütun çəkək 0, 0 və 0 və 0 formada. Deməli, burada deyərkən ki, 0 olmayan sətir və sütun elə bir sətir və sütundur ki, ən azından fərqli bir ədədə malikdir. Yəni, bu sətirdə, məsələn, görürsünüz ki, fərqli bir ədəd var. Və bu, sıfır olmayan sətirdir. Həmçində, bu sütun da eyni ilə, bu sütun da eyni ilə sıfır olmayan bir ədəd var burada. Yəni, 1 idi, bayaq onun üstündən keçdim. Deməli, fərqli, deməli, sıfırdan fərqli bir ədəd var burada. Bu, deyər ki, bu nəzərdə tutulur əsasın. Başlıca element nə deməkdir? Sıfır olmayan sətirin ən solda yerləşən sıfırdan fərqli elementidir. Biz misalda göstərdik o formada, amma deyək ki, bir matris veririk ki, məsələn, 2, 0, 3, 4, 2, 1, sıfır olmayan sətirin, yəni deyək ki, məsələn, bunu sıfır olmayan kimi götürürüksə, dəngələ bunu sıfır olmayan sətir kimi götürürüksə, ən soldakı element başlıca element sayılır. Məsələn, burada yəni ən soldakı element sıfır olmayan sətirin ən solunda yerləşən sıfırdan fərqli elementdir. Əgər burada sıfır olsaydı, xeyr, o başlıca element sayılmırdı. Eşalon forma, sətir eşalon forma nə deməkdir? İlk əvvəl eşalon forma deyərkən nə başa düşülür? Bu, fransız dilindən tərcümə olunmuş sözdür. Eşalon, yəni pilləli forma deməkdir. Burada row echelon form. REF, yəni REF, yəni o mənaya gəlir. Row echelon form. Yəni sətir echelon forması hər hansı sıfır sətirlərin üzərində olan bütün sıfır olmayan sətirlərdir. Yəni sıfır sətirlərin üzərində olan bütün sıfır olmayan sətirlərdən söhbət gedir. Bir sətir hər bir başlıca elementi ondan yuxarıdakı sətirin başlıca elementinin sağındakı sütundadır. Qarşı keçdikcə, yəni slaydlar keçdikcə bunların izahını və misallardan görəcəyik. Başlıca elementin altındakı, üstündəki bütün elementlər sıfırdır. Sıfır olmayan, məhdudlaşdırılan eşalon forma deməkdir. Sıfır olmayan hər bir sətirdə hər başlıca element birdir. Bu, məhdudlaşdırılan element, deməli, məhdudlaşdırılan eşalon formadır. Hər başlıca elementin bir öz sütunundan sıfır fərqli elementidir. Yəni, hər başlıca elementi olan bir öz sütununda sıfırdan fərqli bir elementdir. Sütun olaraq. Məsələn, burada biz eşalon formanın, yəni necə eşalon forma və bu eşalon forma necə məhdudlaşdırılmış eşalon formaya gətiririk. Eşalon formada biz dedik ki, buradakı yəni hər bir rəqəm, yəni sıfır olmayan, yəni həmçində pilləli formadan söhbət gedir. Buradakı hər hansı bir rəqəm ola bilər. Burada 5 ola bilər, burada 7 ola bilər, nə bilim, burada başqa bir, nə bilim, 10 ola bilər, burada mənfi 2 ola bilər və s. Bu eşalon formadır. Eşalon formada, yəni biz göstərdik ki, bu diaqonalda, yəni hər bir eşalon formadan soldakı başlıca elementdən aşağıdakı görürsünüzmü? Bütün rəqəmlər sıfıra bərabərdir. Sıfıra bərabərdir. Lakin məhdudlaşdırılan eşalon formada nə olur? Məhdudlaşdırılan eşalon formada artıq həmin o elementlər yoxdur mu? İşarələmişdir rəqəmlərlə bu elementlər. Bunları artıq biz nə etməliyik? 1-ə çevirməliyik. Və bu elementlərin aşağısında və yuxarısında, yəni bu elementlərdən o sütunda fərqli nə varsa hər şeyi sıfıra çevirəcək. Biraz qəribə gələ bilər, amma biz misalla izah edəndə sizə aydın olacaq söhbət nədən gedir. Məhdudlaşdırılan eşalon forma olan matris eşalon matris adlanır. Bu bizim aşağıdakı bu matrislərimiz, iki matrisimiz eşalon matrislər adlanır. Aşağıdakı matrislərdən hansılar eşalon formadadır? Burada fikir versəniz, hansı eşalon formada ola bilər? Yəni, məhdudlaşdırılan eşalon formada ola bilər. Biz baxırıq, birinci tapırıq ki, o sütun ki, hansı ki orada bir elementi var, həmçinin həmin bir elementi, həmin sütun üçün nədir? Deməli,
pivotdur da. O pivota görə biz pivot mövqedə, o pivota görə baxırıq, yuxarı və aşağıdakı elementlər hamısı sıfıra olmalıdır. Yəni ondan aşağıda və yuxarıda. Burada yoxdur. Deməli, artıq avtomatik bu eşalon forma deyil. Yəni bunu biz götürmürük. Eşalon forma deyil. Sonra baxırıq buna. Burada yəni -1-dir. Yəni eşalon forma deyil. Yəni sıfırdan fərqli məsələsi gedir. Eşalon forma deyil. Həmçinin bu da eşalon forma uyğun deyil. Sadəcə bir eşalon forma uyğun olan forma bircə budur. Yəni bu eşalon formaya uyğundur. Burada görürsünüz, birdən aşağıda olan hamısı sıfırdır, birin ətrafında olanlar sıfırdır, burada da birdən yuxarıda olanlar sıfıra bərabərdir. Bir xatırlatma ilə keçən dərsimizdən, yəni biz 3 elementar sıra əməliyyatı yerinə yetirib, biz xətti tənliklər sistemimizi həll edirdik. 3 elementar sıra əməliyyatı yerinə yetirdik. Əvəzləmə əməliyyatı, bir sətri özünün və digər bir sətrin vuruğu ilə toplayıb əvəzləyirdik. Yer dəyişmə edirdik. 2 sətrin yer dəyişməsi ilə miqyaslama, bir sətrin sıfırdan fərqli sabitə vurmaqla biz öz deməli xətti tənliklər sistemində əmsalları müəyyən bir mərtəbəli formaya gətirib həll edirdik. Əgər hər hansı bir A matrisi U eşalon matrisinə bərabərdirsə, U-ya A-nın eşalon forması deyilir, yəni dəyişilmiş forması. Yadda saxlamaq lazımdır ki, eşalon formada olan matris adi matrisdən heç nədən fərqlənmir. Yəni sadəcə biz orada əvəzləmə etmiş. Əgər də ki, məsələn, adi bir misal deyirəm, deyək ki, məsələn, bizim 2x üstə gəlsin, 2x1 üstə gəlsin, 3, deməli 4x2 bərabərdir 10. Xətti tənliyimiz varsa, bir də bir başqasını yazıram. 5x1 üstə gəlsin, 15x2 bərabərdir, məsələn, 25. 25. Biz bunu götürsək, yuxarıdakı tənliyi 2-yə bölsək, məsələn, bu olacaq x2, x1 üstə gəlsin, 2x2 üstə bərabərdir 5, 2-yə böldükdə. Və burada da yazıq, məsələn, x1 5-ə böldük, üstə gəlsin 3x2 üst bərabərdir 5. Əlbəttə ki, bu iki xətti tənliklər sistemi, bu və sağdakı və soldakı bir-birinə ekvivalentdir. Biz sadəcə hər tərəfi bərabər, yəni hər bir komponenti bərabər bir rəqəmə böldük. Ona görə bu hissədə bərabərlik önəmlidir. Bərabərliyə fikir vermək lazımdır ki, düzgün siz çevirmək edəsiniz. Və ya U məhdudlaşdırılmış eşalon formasında U-ya A-nın məhdudlaşdırılan eşalon forması deyil. Məhdudlaşdırılmış eşalon forma, yəni reduced row eşalon form unikallığı və yeganəliyi var. Hər bir matris bir və ya yalnız bir azaldılmış eşalon matrisinə bərabərdir. Yəni, həmin matrisin azaldılmış başqa bir eşalon forması ola bilməz. Yalnız bir ola bilər. Pivot mövqe və pivot sütun nə deməkdir? A matrisində pivot mövqe A-nın məhdudlaşdırılan eşalon formasına aparıcı 1-ə uyğun gələn A mövqeyidir. Pivot sütun isə pivot mövqeyi olan A sütunudur. Gəlin, mən belə bir şey deyim. Deyək ki, məsələn, biz hər hansı bir tənliyi həll edirik. X üstə gəlsin, X1 üstə gəlsin, X2 bərabərdir 15. Bu tənlik, məşhur tənlikdir, özümün çox istifadə etdiyim tənlikdir. Çıxılsın x2 bərabərdir 1. Biz bunu matris formasında, genişləndirilmiş matris formasında yazırıq. 1, 1, 1, mənfi 1 və 15 və 1. Tamam, biz bunu pilləli formaya gətirib həll etmək istəyirik. Bunu sıfıra çevirmək istəyirsə, nə inirik? Hər tərəfi tərəf-tərəfə nə inirik? Çıxırıq. Nə baş verir burada? Yuxarıdakı matrisi yerinə yazırıq. 1, 1, 15 bu formada. Aşağıda, yuxarıdakı matrisdən aşağıdakı matrisi çıxıb aşağıya yazır. Bu olur 0, bu olur 2, bu olur 14. Avtomatik olur 14. Bu oldu nə? Deməli, bizim eşalon formaya gətirdik biz onu. Sonra biz bunu nə edirik? Aşağını hər tərəfi 2-yə bölürük. Yəni, bayaq asanlaşdırılmış formadan söhbət gedir. Hər tərəfi 2-yə bölürük. Böləndə nə olur? Bu 0 olur əlbəttə ki. Bu 1 olur, bu da 7 olur. İndi geri qayıdım etsək, biz bu hissələri, yəni yuxarıdakı bu mövqeyi, yəni biz eşalon formada, yəni daha doğrusu matrisimizdə biz bu hissəni sıfıra çevirmək istəyiriksə, yuxarıdakı matrisdən aşağıdakı matris çıxıb yuxarıda yazırıq. Yəni onu necə yazacaq? Bu formada olacaq. Yəni burdan, yəni bu formada olacaq. Yuxarıdakı matris, aşağıdakı matris qalır yerində 1 1 7 qaldı yerində. Yuxarıdakı matrisdə nədir? Aşağıdakı matrisi çıxıb yuxarı yazırıq. Burada 1 qalır, burada 0 qalır, burada da 8 qalır. İndi diqqətlə fikir verək. A matrisinin pivot mövqeyi
Bizim her hansı bir matrisimiz vardı. Bu matrisimiz idi bizim. Bunun pivot mövqeyi, yani buradaki pivot mövqeyi, A'nın məhdudlaşdırılmış eşalon formasına, bu məhdudlaşdırılmış eşalon formada 1'e uygun gelen A mövqeyidir. Yani buna uygun gelen A mövqeyidir. Buradaki pivot mövqeyi. Həmçində pivot sütun pivot mövqeyi ilə A sütunudur. Yəni bu deməkdir ki, bu x1-dir. X1-in qiyməti 8-dir. Bu da x2-dir və x2-nin qiyməti də nədir? 7-dir. Burada mən göstərirəm ki, işarənə 7-dir, 8-dir. Yəni əlbəttə ki, siz bu tənliyi həll etsəniz cavab 8 və 7 alınacaq. Niyə pivot mövqeyi gətiririk? Niyə məhdudlaşdırılmış eşelon formaya gətiririk? Və buradan bizə aydın olur. Deməli, belə bir nümunə var, matrisi eşalon formaya və sonra məhdudlaşdırılmış eşalon formaya gətirək. Bunu sizə bir tapşırıq kimi verirəm, yəni, əziz izləyicilər, siz bunu yazıb kommentə ata bilərsiniz, necə eşalon formaya, həmçində məhdudlaşdırılmış eşalon formaya gətirdiniz. Əlbəttə, bu genişləndirilmiş matrisdir. Sətir məhdudlaşdırma alqoritmidir. Soldakı sıfırda olmayan sütunun başlayırıq. Bu pivot sütundur. Pivot mövqeyi yuxarıdadır. Yəni o formada. Pivot sütundan pivot olaraq sıfır olmayan bir elementi seçin. Gərəkirsə bu girişi pivot mövqeyi keçirmək üçün sətirləri dəyişin. Bayaq gördüyünüz kimi sətir dəyişmə əməliyyatları elədim. Sadəcə xırda balaca sütunda. Pivotun altındakı bütün mövqeləri sıfır yaratmaq üçün sıra dəyişmə əməliyyatını istifadə edin. Pivot mövqeyi etibar edən sətri əvəzləyin və ya ignore edin, yəni onu əvəzləmək də olar, ignore etmiyorlar və yuxarıdakı bütün sətirlərə şamil edin. Qalan alt matrisə 1-dən 3-ə qədər addımları tətbiq edin. Dəyişdirmək üçün 0 olmayan sətirlər qalmayana qədər prosesi təkrarlayın. Əgər sağ pivotdan başlayaraq yuxarı və sola ilərləyək, hər bir pivotun üzərindəki 0 yaradın, ən sağdan başlayaraq, ən sağ pivotdan başlayaraq yuxarı və sola tərəf irəliləyərək hər pivotun üstündə 0 yaradın. Bir pivot 1 deyilsə, miqyaslanma əməliyyatını onu 1-ə çevirin. Yəni bölməklə, bayaq göstərdim, 0, 2, 14 vardı, onları böldüm 7, 1, 7, yəni pivota çevirdim onu. Xətti sistemin həlli, yəni vacib faktor burada hansıdır? Hər bir xətti sistem unikal artırılmış matrisə uyğundur və ya əksinə. Sətir əvəzləmə ilə azaldılması həllər çoxluğunu dəyişmir. Yəni, biz onu azaldırıqsa, dəyişiriksə, əvəzləyiriksə, o dəyişmir. Məsələn, bu xətti sistemin genişlənmiş matrisinin məhdudlaşmış eşalon forması, yəni məhdudlaşmış eşalon formasını gətirmişik. Biz bunu eşalon formaya gətirəndən sonra artıq pivot formaya da gətiririk növbəti etapda. Əsas dəyişən matrisdəki pivot sütunlarına uyğun gələn dəyişənlərdir. Yəni, baxın, burada dəyişən var, həmçin burada yoxdur. Pivot mövqeyinə uyğun gələn dəyişən, burada və burada. O birində yoxdur, onun da izahları gələn bizim dərslərimizdə olacaqdır. Sərbəst dəyişən digər dəyişənlərdir. Məsələn, buradakı növbəti üçüncü dəyişən sərbəst dəyişəndir. Biz onu həll edərkən görəcəyik. Deməli, varlıq və yiyənlik teoremi var. Yəni, xətti sistem yalnız o vaxt, yəni ardıcıldır ki, onun genişlənmiş matrisinin ən sağ sütundakı pivot sütunu deyil. Pivot sütunu deyil. Yəni, genişlənmiş matrisinin eşalon forması 0000B. Yəni, sıfırdan fərqli sətir forması yoxdur. Yəni, hamısı sıfırdan fərqli sətir forması qalmayıb onun. Yəni, belə deyə də, elə bir formaya gətirmişsiniz onu ki, məsələn, onun sıfır sətir və sıfır sütunu qalmayıb. Əgər qalıbsa, demək orada yəni, həll məsələsində problemlər ortaya çıxır. Əgər xətti tənlik sistemi ardıcıldırsa, onda onun həllər çoxluğu həm də yeganə həll daxildir. Əgər heç bir sərbəst dəyişən qalmayıbsa və ya da sonsuz sayda həlli var, əgər ən azı bir sərbəst dəyişən qalıbsa. Xətti tənlik sistemi həlli olmur o vaxt ki, yəni xətti tənliklər sistemi həll edərkən, yəni ümumiyyəni qrafiki həllindən bizim yadımızda keçən dərsimizdən, onların kəsişmə nöqtəsi yoxdur. Yəni bu iki tənliyin xətti tənliklər sisteminə aid olan xətti tənliklərin qrafiklərinin kəsişmə nöqtəsi yoxdur. Xətti sistemi həll etmək, yəni xətti sistemi necə həll edirik? Həll etmə strategiyası, genişlənmiş matrisi yazırıq. Sonra genişlənmiş matrisə sətir məhdudlaşdırma alqoritmini tətbiq edirik, yəni sətir məhdudlaşdırması edirik. Eşalon forma ilə biz iki sualı cavablandıra bilirik. Əgər ardıcıldırsa, eşalon formanı məhdudlaşdırır və həllər çoxluğu parametrik vektor qrafikini verir. Gəlin, belə bir xətti tənliklər sistemini həll etməyə çalışaq. Bunun necə həll olunmasına baxaq. Deməli, biz gəlin bu xətti tənliklər sistemi bir matris formasına çevirib. Burada 1, burada olacaq mənfi 2. Burada olacaq 1, həmçinin burada olacaq 0. İkinci də bu yerində yoxdur, heç nə 0 yazırıq. Burada 2-dir,
Burada mənfi 8'dir. İkini biraz yaxşı yazmadım. 2'dir. Mənfi 8'dir. Burada da 8'dir. Genişlendirmiş matrisini yazarım. Üçüncü de burada 5'dir. Burada 0'dır elbette ki. Burada mənfi 5'dir. Burada da ki 10'dur. Biz bunu həll etmək üçün ne edirik? Biz ilk əvvəl bunu rahatlaşdırıb sadeləşdirməyə çalışırıq. Gəlin belə eləyək. Yuxarıdakı matrisi yerinə yazırıq. Dəyişmirik. Yeşil edirik, dəyişmirik. 1 və 0 dəyişmirik. Saxlayırıq yerində. Aşağıdakı matrisin hər bir həddini 2'ye bölə bilərik. 2'ye bölsə burada 1 alınacaq. Burada nə alınacaq? Mənfi 4 alınacaq. Burada da 4 alınacaq. Əziz dostlar. Aşağıdakı matrisə baxırıq. Aşağıdakı matris nədir? 5. Bunu da 5'e bölə bilərik. Burada alınacaq 1. Burada alınacaq 0. Burada alınacaq mənfi 1. Burada alınacaq artıq 2. Artıq matrisimiz normal bir formaya getirmişik. Gəlin bu matrisin həll etməsinə baxaq. Biz demişdik ki, yəni biz birinci eşalon formaya gətiririk. Bayaq dediklərimi hamı ümumiləşdirmək üçün bu məsələni həll edirəm. Eşalon formaya gətiririk. Baxırıq ki, burada bizdə 0-dır. Burada da bizdə 0-dır, amma buradakı 1-dir. Biz bu 1-i necə gətirib eşalon formaya gətirib çıxara bilərik? Çox sadə şəkildə. Deməli, nə edirik? Yuxarıdakı matrisi yazırıq yerinə yenidə 1, mənfi 2, 1 və 0 bu formada saxlayırıq. Növbəti matrisi nə edə bilərik biz? Növbəti matrisi yuxarıdakı matrisdən, yəni aşağıdakı matris çıxıb, aşağıdakı matrisin yerinə yaza bilərik. Gəlin belə eləyək. Burada 0, burada 1, burada mənfi 4, burada 4. Bunu yerində saxlayırıq. Amma 1-ci matrisin 3-cü matrisi çıxıb, 3-cü matrisin yerinə yazırıq. Burada alınır 0, burada alınır mənfi 2, burada alınır 1 çıxılsın, mənfi 1 eləyir 2. Burada da alınır 0 çıxılsın, 2 eləyir, mənfi 2. İndi yenə də deməli, bu aşağıdakı tənliyi biz 1-ə bölə bilərik. Daha doğrusu 2-ə bölə bilərik. Onu ya ki, mənfi 2-ə bölə bilərik. Rahat bir formaya gətirə bilərik. Gəlin, yenə də onu eləyək. 2, 1, 0, 0, 1, mənfi 4 və 4. Aşağıdakı formanı mənfi 1-ə bölsək olacaq burada 1, burada olacaq mənfi 2-ə bölsək burada mənfi 1 olacaq, burada olacaq, bu da olacaq 1. İndi növbəti mərhələdə hələ ki biz eşalon formaya gətirib çıxara bilmək, çünki burada 1 var. Nə etməliyik? Yuxarıdakı sətirdən aşağıdakı sətiri bir də çıxırıq, yəni ikinci sətirdən üçüncü sətiri. Birinci sətirə toxunmuruq, yenə yerindədir, yazırıq yerinə. İkinci sətirin üçüncü sətir çıxıb, üçüncü sətirin yerinə yazırıq. Yəni, üçüncü sətirin yerinə yazırıq. Nə olur burada? Burada olur 0, burada olur 0. Yuxarıda sətirdən aşağıdakı sətir çıxırıqsa, olur mənfi 3. Buradan da bunu çıxırıqsa, 3 olur. Bu formada bizdə rəqəmlər alınır. İndi, aşağıdakı sətri yenə də biz normal formaya gətirə bilərik. Mənfi 3-ə bölərək. Yenə yazırıq burada 1, mənfi 2, 1, 0, aşağıdakı formada 0, 1, mənfi 4 və 4 və 3-cü xətti tənlikdə isə hər tərəfi 3-ə bölsə, mənfi 3-ə bölsə, burada 0, 0, burada 1, burada da mənfi 1 alınacaq. Biz artıq özümüzün nəyimizi aldıq, eşalon formamızı aldıq, həmçin diaqonalımızı da alındırdıq. Bura qədər olan hissə nə idi bizdə? Eşalon formaya gətirmək. İndi pivot formaya gətirmək üçün, yəni nə etmək lazımdır? Pivot formaya gətirmək üçün artıq tərsinə əməliyyatlar yerinə yetirmək lazımdır. Nə etmək lazımdır? Buradan yuxarıda olan bu kəmiyyətlər yoxdur mu? Yəni, birdən yuxarıda olan kəmiyyətlər bunlar nəyə çevirmək lazımdır? Sıfıra çevirmək lazımdır. Bunları sıfıra çevirmək üçün nə etmək bilərik? Biz sıradakı sətri saxlayırıq. 0, 0, 1, mənfi 1. Buna toxunmuruq. İkinci sətri, yəni buradakı komponenti sıfıra çevirmək üçün nə edirik? Və aşağıdakı sətri vururuq 4-ə, gəlir yuxarıdakı sütunun üstünə. Bunu vursaq 4-ə, bunun üstə gəlsə yenə 1 olacaq. Bunu vursaq 4-ə, yuxarıdakı sətrin üstünə gəlsə olacaq 0. Bunu vursaq 4-ə, yuxarıdakı sətrin üstünə gəlsək, o da olacaq 0. Bu forma ikinci biz sütunumuzu aldıq. Sonra nəyə alırıq? Deməli, buradakıların sıfır almaq istəyirik. Bunu necə sıfır ala bilərik? Gəlin düşünək. Deməli, sətri, yəni ikinci sətri 2-yə vursaq, yuxarıdakının üstünə gəlsək,
2-yə vursa yuxarıdakı 2 üstünə gəlsək, buradakı 0 ala bilərik məsələn. 2-yə vursam yuxarıdakı üstünə gəlsəm 0 alacağam burada. 2-yə vursam yuxarıdakı üstünə gəlsəm alınacaq mənfi 7. Bunu da 2-yə vursam yuxarıdakı üstünə gəlsəm olacaq nə? 8. Yuxarıdakı bu mövqeyi də 0-a çevirmək üçün, yəni bu mənfi 7-ni 0 çevirmək üçün necə eləməliyik? Aşağıdakı sətri, yəni ən sonuncu, üçüncü sətrə 7-yə vurub yuxarıdakı üstə gəlirik və onu da 0-a çeviririk. Baxaq, aşağıdakı sütunun yerində saxlayırıq, buna dəymirik. Mənfi 1 yerində. Bu növbəti, yəni ikincini də dəymirik, yerində saxlayırıq. Üçüncünü vururuq, 7-yə gəlirik onun üstə, deməli bunu 7-yə vursaq 1 qalacaq, bunu 7-yə vursa üstə gəlsə yenə də 0 qalacaq, bunu 7-yə vursa üstünə gəlsə bu 0 olacaq, bunu da 7-yə vursaq üstünə gəlsək olacaq 1. İndi bizim aldığımız matris var, gəlin yuxarıdakı müəyyən bir hissələri pozum, yəni müəyyən bir hissələri pozum və bu matrisi biz orada yəni, yazmağa çalışaq, yerinə qoyaq bu matrisi, deməli 1, 0, 1, 0, 1, 0, 0, 0, 1 və 1, 0, mənfi 1. İndi bu əmsalları x-lərə vursaq, bizim x vektorumuz var, x1-imiz var, x2-imiz var və x3-ümüz var. Nə baş verəcək? Bizdə belə bir xətti tənlik sistemi yaranacaq. Xətti tənlik sistemi, yəni geri qayıdıb bu sistemə gəldik, dönürük. Deməli, 1 vurulsun x1, x1, x2 0-dır əlbəttə ki, x3 də 0-dır. Ona görə bərabərdir 1 olacaq burada, sərbəst əmsal 1-dir. x1 0 olduğu üçün, yəni x0 vurulsun x1, yəni 0-dır yazmırıq. 1 vurulsun x2, artıq nə olacaq x2? Bu da bərabər olacaq nəyə? Burada əmsal var 0-a. Və x3-ü uyğun gələn, bir dəqiqə üzüldür, sayın mən burada nəsə düzgün yazmamışdım bunu. 0 yazmaq lazımdır. Bu səhv yazmışım uşaqlar. Deməli, x3-ü vursaq müvafiq rəqəminə, yəni x3-ə, burada nə olacaq? Bərabər olaraq sərbəst kəmiyyətə olacaq 1. Biz pivot, deməli, birinci eşalon matrisi yazmaqla, sonra, daha doğrusu, birinci biz genişləndirmiş matrisi yazırıq, sonra onu eşalon formaya gətiririk, sonra məhdudlaşdırılan eşalon formaya gətiririk, yəni diaqonalı 1-ə çeviririk və sonra nə edirik onu? Pivot mövqeyi onun üçün yaradırıq, yəni hər bir sütun üçün onu 1-i aşağıda və yuxarıda olan rəqəmlərini, yəni 0-a çeviririk, yəni pivot mövqeydə olanları, yəni sətir varsa, onun bir pivot mövqeyi var, bu sətirdə olan pivot mövqeydən yuxarıda və aşağıda qalan sütunda rəqəmləri hamısını 0-a çeviririk və axırda biz xətti tənlik sisteminin həllinə gətirib çıxarırıq. Tamam, bu qədər uzun olaraq izah etdim falan, gətirdim, bu hissəyə gətirib çıxartdım. Bunun bizim tətbiqi riyazət və ümumiyyətlə, data science-da, xətti tənliklər sisteminin həlli və ya məsələn, xətti proqramlaşdırmada nə kimi faydası vardır? Siz hər hansı bir, deyək ki, məsələn, bir model qurursunuz, deyək ki, məsələn, orada 3 dənə x var, x1, x2, x3 var. Həmçinin sizdə nə var? Y var, yəni deməli, output var. Yəni, deyək ki, məsələn, nəyəsə bir modelləşdirirsiniz. X1, X2, X3 sizə nədir? Explanatory variable-dır. Y-lər nədir? Həmin üçün o belərdir. Hardan yaranır bu belər? Gəlin belə deyək. Siz modelləşdirərkən X1, X2, X3-ü, yəni siz neynirsiniz onun? Ən kiçik kvadratır usulu ilə onun xətti tənliklər sistemini qurursunuz. Yəni, bu əməliyyatı ola bilər ki, siz məsələn, Python-da və ya R-da skript yazırsınız və onun arxa fonda nə baş verdiyini görmürsünüz. Arxa fonda baş verənlər bunlardır. Ən kiçik kvadratlar usuluna gətirilir, yəni TSS bərabər YSS üstə gəlsin RSS, TSS nədir? Bizdə Total Sum of Squares, yəni Y çıxılsın, Y orta. Sonra nə var? Residual Sum of Squares və Explained Sum of Squares var. Deməli, o necə yaranır? Gəlin, mən sizə göstərim buradan qısa şəkildə. Yəni, bunun yəni, məğzini anlatmağa çalışacağım sizə indi. Tamam, bunu siləyirəm. Peki, bu hissələri də siləyək. İndi, sizin, deməli, əgər siz bir model verirsiniz, yəni bunu belə çəkir, bu formada model verirsiniz, sizin, xırda bir, yəni, bir şey üzərindən verəcəm, deyək ki, məsələn, sizin x-iniz var, sizin y-iniz var, y sizin
deməli inputdur. X-in inputu, Y-dəsin outputu. X sizin deki məsələn gəlirlərinizi, X, Y isə sizin xərclərinizdir. Gəlirləriniz, xərcləriniz nədən asılıdır? Sizin gəlirlərinizdən asılıdır. Amma sizin xərcləriniz bəzi başqa faktorlardan asılıdır. O isə nədir? Yedir. Yəni bizim izah etmədiyimiz ekzogen faktorlardır. İndi sizin müəyyən bir gəlirləriniz aylar üzrə müəyyən gəlirləriniz olub. Müəyyən bir gəlirləriniz olub. Burada, burada, yəni burada, burada olub, burada olub, artım olub da deyək ki, məsələn gəlirləriniz olub bu formada. Və siz bir deyək ki, model qurursunuz və bu model üçün nə edirsiniz? Siz bu model üçün bir regresiya tənliyi qurursunuz. Proqnozlaşdırırsınız və regresiya tənliyi qurursunuz. Regresiya tənliyinizin xətti bu formada olur. Sizin regresiya tənliyiniz necə olur? Y bərabərdir. Yəni y şapka bərabərdir. Beta 0. Beta 0. Yəni bu beta 0 buradır. Əlbəttə ki, beta 0. Yəni başlanğıc nöqtə. Üstə gəlsin beta 1 vurulsun x1. Yəni bizim x-imiz var da, yəni bu x1-ə vursun və üstə gəlsin bir də error var. Error term var. Error termlər nələrdir? Error termlər bax bunlardır uşaqlar. Əziz dostlar, gəlin bunu da göstərim. Buradan bura qədər olan məsafə, gəlin bunu başqa rəngdə verim. Sizin üçün rahat olsun. Okay. Buradan bura qədər olan məsafə, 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 bunlar hamısı nədir? Errorlardır. Yəni müxtəlif errorlardır. Error i. Yəni müxtəlif errorlardır. Bu errorlar nədir? Sizin proqnozunuzdan izah etdiyiniz hissədən izah edə bilmədiyiniz hissədir. Sizə izah etdiyiniz hissə bu budur. Daha doğrusu bu error termi buradan çıxar. Çünki error termi buradan çıxar. Yəni sizin əsas tənliyiniz hansı idi? Bu idi. Bir dəqiqə. Əsas tənliyiniz bu y bərabərdir beta 0 üstə gəlsin beta 1 x1 üstə gəlsin y. Y burada izah etmədiyin şeylər. Yəni sizin əgər x-in müəyyən bir y-in müəyyən bir komponenti, baxın buradan buna uyğun gələn hissəni əgər biz xətt olaraq götürsək, bu rəqəmə uyğun gələn bu x, düzdürmü? Sonra buradakı rəqəmə uyğun gələn buradır və s. Siz siz bu hissəni proqnozlaşdıra bilmirsiniz. Çünki buradakı error hissəyini, ekzogen faktor, yəni qarşıya çıxan bir problemlər zadlərlə bağlı bir sizin bir fikriniz yoxdur. Siz ancaq əlinizdə olan nəsə bir şeyə görə siz onu dəyərləndirə bilərsiniz. Artıq sizdə burada nə alınır? Y özü nəyə bərabər olur? Y-in özü nəyə bərabər olur? Y-in özü bərabər olur. Siz birinci bu y-lər üçün müəyyən bir y orta tapırsınız. Tamam, y orta tapırsınız. Bu y ortadır sizin. Y ortanızdır. Bu y deməli total sum of squares nə deməkdir? Sizin bu outputunuzdur. Outputunuz nəyə bərabərdir? Yəni y çıxılsın y orta. Bu total sum of squaresdir. Yəni bərabər nəyə? Explain sum of squares. Sizin izah edə biləcəyiniz hissə. Yəni burdan bura qədər olan hissə izah edə biləcəyiniz hissə. Explain sum of squares nədir? X deməli y şapka çıxılsın y orta, düzdürmü? Y orta exponent sum of square və y çıxılsın y həmin o bizim proqnoz olan hissəsinin kvadratı. Yəni bu cəm bizə nə verir bizə? Bizə total sum of square. Yəni bizim yəni real y-imiz verir. Bizim real y-imiz nəyə bərabərdir? Proqnozdan çıxırıq y ortanı. Üstə bunların kvadratları üstə gəlsin nə? Y-in özündən, yəni Y-in totalının özündən çıxırıq nəyin? Yəni hər bir Y-in özündən çıxırıq, outputdan çıxır nə? Y-in proqnozunun kvadratı. Bunlar cəmi bizə verir nə? Ümumi, yəni bizim Y-imizi. Bu bizim izah etmədiyimiz hissə, izah edə bilmədiyimiz hissə bu hissədir. Yəni burada error term buradır. Amma bizim həmin bu beta 0 üstə gəlsin bu Y şapka yoxdurmu? Bu izah edəcəyimiz hissə budur. Bu tənlikdə biz deməli müəyyən bir çevirmələr edəndən sonra aldığımız yəni o xətti tənliklər sistemi var və xətti tənliklər sistemi biz orada müəyyən bir ümumiyyətlə bir tənliyi alır. Bu tənliyi alandan sonra deməli hər bir deki komponentə görə derivativ alırıq. Yəni törəməsini alır. Törəməsini alandan sonra onları sıfıra bərabərli bir tənlik sistemini alır. Bu tənlik sistemi artıq biz həll etdiyimiz tənlik sistemidir. Bayaq sizə göstərdiyim məsələn həll etdiyimiz tənlik sistemi x1-in, x2-nin və x3-ün, yəni orada əmsallar yoxdurmu? Beta 1, beta 2, beta 3 ləri alır. Yəni beta 0 da həmçinin. Və onları alandan sonra artıq sizin hər bir deməli x1, x2 və x3 və xn-iniz üçün o koeffisientləri tapırsınız. Beta koeffisientləri tapırsınız. Beta koeffisienti tapandan sonra artıq sizin proqnozunuzu verə bilirsiniz. Və bu tənliyi siz
yazabilirsiniz. Yani betalarından. X'lerin her birinin emsallarını. Yani Y'e təsir edilen X1, X2, X3'ün her biri hansı koeffisiyente təsir edir? Biz karşıdaki derslerde elastiklik keçeceği ekonometrikada ben size orada göstereceğim ki betaların özlerinde elastiklik emsalları var. Bu elastiklik emsalları her hansı bir mesela faizde təsir edir Y'in değişilmesine. Bu arxadaki fonda baş veren əməliyyatlar bunun əsasında baş verir və xətti tənikler sistemi de o arxa fonda o formada baş verir. Belə əziz dostlar, bir videonun da sonuna geldik. Videomuzu izlediğiniz için size teşekkür ederim. Kanalımızda kalın. Yeni videolarla görüşürüz. Sağ olun.